fəkilərdə bizəmişə şey deyirdi ki, Qarabağın ən böyük çatışmazlığı standart vəziyyətlərdir. Demək olar ki, künc zərbələrindən sonra heç bir təhlükə arada bilmirik və bəzən düzdü kombinasiyalar alınır, amma qapı qarşısına göndərilən toplarda, hava mübarizələrində qalıb qalmaq çətin görünürdü. Və çox maraqlı bir nüans, buna Yəqin ki, tamaşaçılarımız da diqqət yetirər, bəlkə də artıq diqqət yetiriblər. Juninho ilə Matheusun gəlişindən sonra hər kə futbolçu demək olar ki, hava mübarizələrində sırf standart vəziyyətlərdən sonra bizə üstünlük qazandırırlar və bu maçda biz gördük ki, Matheus künc zərbəsindən sonra çox təhlükəli bir zərbə endirdi qapıya. Başla. Əvvəlki maçlarda da bunu müşahidə etmişik və eyni zamanda Juninho baxırıq ki, kün zərbələrindən sonra çox yaxşı baş zərbələrinə malikdir. Yəni bu əlavə bir üstünlükdür. Bunu biz qeyd etməyə